Elhamdülillah. Vessalatü vesselamü alal rasulillah. Allahummenfa'na bima'allamtana wa'allimna ma yanfa'una wa zidna ilma. Bə kitab tövhid, tövhid kitabından evet. axırıncı dəfə 19-cu fəsil idi və yoxsa da 18-ci fəsil baxırıq bölüyə. Axırıncı fəsil nə idi? 18-ci bitirdik. 18-i bitırdıq. Axırıncı oydu. İndi 19 diyenlər də var, 18 diyenlər də var. Elə rəqəmlə vaxtnasıdır. 19 nə idi? Yaxşı, 18. Hansı fəsl idi? Qutaran fəsil. Ayısı salihlər, Ay, so, salihlər barəsində. Yəni fəslin adı oydu ki, Adəm övladının küfrə düşməyinin və dini tərk etməyinin səbəbi salihlər barəsində həddi aşmalar olmuşdur. Ki burada da Allah təala ayəsini zikr elədi ki, kitab ehli üçün Allah təalə buyurur ki, kitəb, ey kitab ehli, la təvəfi dininiküm, ey kitab ehli, dininizdə həddi aşmayın. Və həmçinin İbn Abbasdan Nuh surəsində keçən hansı ki, Nuh aləyhissalamın gövmə bir-birinə deyir ki, bütlərinizi tərk eləməyin. Vaddı, suanı, yağısı və yağını tərk eləməyin. Hansı ki, bunlar surə İbn Abbas deyir ki, bunlar Yəni, salih insanlar idi. Ölüb gedəndən sonra şeytan onlara vəsstəsə verir ki, onların oturduqları məclislərdə onların ə, timsalını, heykəlinini qoyun və adlandırın adları ilə. <coughs> və belə də edirlər. Amma ibadət olunmur. Sonra bu nəsil ölüb gedəndən sonra elimunudulur və ondan sonra ibadət olunur. Yəni səbəb nə oldu? Salihlər barəsində həddi aşmaları. İndi isə 20-ci fəsil. Bəbu məcəminə təqlidi fi men abadallahi inda qabri raculin salih. Fə keyfa iza abadahu. Fəsil e, necə şiddətlilik gəlmişdir, vahid olmuşdur. Salih bir kişinin qəbri yanında Allah'a ibadət edənə necə sərt, şiddətli dəlillər var. Qəbrin yanında kimə ibadət edir? Allah'a. Gör qəbrin özünə ibadət edən necə ola bilər? Qəbrin yanında Allah ibadətindən haqqında şiddətli dəlillər gəlmişdir. Bəs qəbrə ibadət edən necə ola bilər? Və Səhih Buxarıdə və həmin Səhih Müslimdə Ayşə rədiha hədiyə ki, Umm Suləmə peyğəmbər sallallahu əleyhi və səlləm zəvcəsi hansı ki, birinci Habeşdana hicrət edənlərdən idi. Baş ki ilk 80-ə yaxın adam hicrət eləyir. Onlardan da birisi Ummu Sələmə idi e, və Əri Əbu Sələmə dünyasını dəyişəndən sonra Peyğəmbər sallallahu əleyhi və səlləmdən evlənir Ummu Sələmə. Və Ummu Sələmə Peyğəmbər sallallahu əleyhi və səlləmə Həbəşistanda gördüyü kilsə haqqında deyr və orada olan şəkillər, ki, orada kilsə görür və içində şəkillər, Peyğəmbər sallallahu əleyhi və səlləm buyurdu ki, "Ulayke idəma təfihimur rəcül sālih" Əuli Abdus-Salih. Onlar, yəni həmin o e, kilsədə ibadət edənlər və ya Təbəşistanda yaşayanlar, onlarda salih bir kişi və ya həqiqətən salih bir qul ölərdisə, bənə və alə qəbr-i məscidə, onun qəbrinin üzərində məscid tikərdilər. Və səvvəru fi tilka suvara və o şəkillər dolu çəkirdilər. Ulai ka şirrul xalq ində və onlar Allah yanında yaradılmışların ən şərləridir. Fəhələyəcəmü binə fitnətin və sonra İbn Teym bi rəhməhulları buyurur ki, bunlar 2 fitnəni cəm etdilər. Qəbir fitnəsi və heykəl fitnəsi, timsal fitnəsi. Yəni fitnə baxımından ki, fitnəki ya yəni, insanları dindən yayındırırlar. Çünki qəbirdir və həmişə heykəldir, yavaş-yavaş bu barədə həddi aşılarsa artıq ona ibadət olunur və haqq dindən insan yayınır. Haqq din ibadətin yalnız Allah'a yönəldilməsidir. Ondan sonra görsən ibadet yönəlir qəbrə və yaxud da həm salih insana. Və yenə də Buxari və Müslimdə keçən hədisdə deyir ki, "Lamma nuzila bi Rasulullah sallallahu alayhi ve sellem, tafiq yatrahu khamisa tan lehu ala wajehih." Peygamber sallallahu sellem ölüm gələndə köynəyini üzünə çəkdi. Başladı köynəyini üzünə çəkməyə. Fəizə <feydaxtan> əhtəm bihə kəşəfə nəfəsi daralanda üzünü açırdı. Üzünü açdı və bu cür halda olduğu vaxt dedi ki: "Ləənətullahi aləl-yahud vən-nəsara." Yahudi və nasranilərə Allahın lənəti olsun. Ittəxu quburə anbiyəih məsəcidə. Onlar peyğəmbərlərin qəbirlərini məscid etdilər. Yuhəddirū məsənəə. Onların etdiyindən peyğəmbər sallallahu əleyhi və səlləm çəkindirirdi. Sallallahu əleyhi və səlləm. Və lə'ilə zəlik ubriz qəbrü əgər bu olmasaydı, yəni bu qorxulan şey, bu çəkindirən şey olmasaydı, qəbri Peyğəmbər sallallahu əleyhi və səlləm üzə çıxardı. Yəni otağında yox, rəqiq qəbrsəndığımda və yaxud da müsəlmanların qəbrsəndığında olardı. Ghayra <laughs> ennahu xuşyen yuttaqələ məcən, lakin qorxulurdu ki, və yaxud da özü qorxurdu ki, insanlar onun məscid eləyirlər. Peyğəmbər sallallahu əleyhi və səlləm qəbrinin Vasay Müslümdə Cundub ibn Abdullah-dan gəlir deyə ki, eşitdim Peyğəmbər sallallahu əleyhi və səlləm ölməyinə 5 gün qalmış. Deyərdi: "İnni ebrə ilallahi an yakunə li minkum xəlilun." Mən Allaha sığınıram, Allaha pəna aparıram, sizdən fəransi birinizin mənə xəlil olmasından. Xəlil nədir? Xəlil sevgidə yüksək ətdir. Xəlil Sədiləki İbrahimə Əleyhissəlam Allahın Xəlil, Xəlilullah deyirlər də. Yəni sevgidə son hədd. Peyğəmbər sallallahu əleyhi və səlləm dedik ki, mən Allaha sığınıram, sizdən kimsə mənə xəlil olmasından. Fə inna Allahu qad ittəqadani xalila. Allah təala artıq məni xəlil götürmüşdür. Allah təala məni xəlil götürmüşdür. Kəmə ittəqədə İbrahimə xalilə necəki İbrahim peyğəmbəri xəlil götürdüyü kimi. Və lov kuntum muttaqen min ummati xalilan. Lə ittəxədtu Əbu Bəkrə xəlil. Əgər ümmətimdən kimiisə özümə xəlil götürsəydim, götürmüş olsaydım Əbu Bəkrə götürərdim. Ələ və innə man kəna qəbləkum kanu yəttəxidun qəburə ənbiyəy məsərid. Sonra Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, bilin və ağah olun. Sizdən öncəkilər peyğəmbərlərin qəbrlərini məscid edirlər. Ələ fəlatəttəxidul qəburə məsərid. Bilin və ağah olun ki, Qəbirləri məscid eləməyin, məscid götürməyin. Fə inna enha kum an daiman sizə bunu qadağan edirəm. Və Peyğəmbər sallallahu əleyhi və səlləm ölümünə, ölümünə az qalmış, həyatın sonunda da bunu qadağan etmişdir və sonra lənətləmişdir. Ölüm ayağında olduğu vaxt kim bunu etmişsə, kim bunu edilsə, yəni qəbirləri məscid eləyəni Peyğəmbər sallallahu əleyhi və səlləm onu lənətləmişdir. Və həmçinin də Qəbrin yanında namaz qılmaq da buna aiddir. Hətta məscid tikilməsə belə. Məscid tikilməsə də belə. Və bu da deyir ki, səhabələrin həmin hədisdə keçən bu sözə aiddir ki, "Xoşlayan yutdu qədə məsciddən, qorxuldu ki, o, yəni Peyğəmbər sallallahu əleyhi və səlləm-in qəbri məscid götürülməsindən qorxuldu. Ona görə də qəbir oradan üzə çıxmadı." Va sonra ibn Timedi ki, Peygəmbər sallallahu əleyhi və səllaminin kəbrinin yanında məscid tikməmişlər, məscid götürməmişlər. Va kullu mowdi'in qusila salat fihi, yəni hardakı namaz qəsd olunub, hansı yerdə artıq ora məscid götürülmüşdür. Ora məscid adlanmışdır. Çünki namaz qılınan hər bir yer məscid adlanır necə ki, Səhih Buxari və Səhih Müslimdə keçən hədisdə Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, "Cü'ilət li'l-ardı məscidən və təhura." Mənim üçün yer hamısı məscid və pak paklandırıcı edilmişdir. Yəni təyammüm almaq istəyən üçün dəstəmin su yoxdursa, yer yəni, torpaq mənim üçün bütün yer üçün mənim üçün məscid və ə, pak paklandırıcı edilmişdir. Və həmçinin başqa hədisdə İmam Süddan radillahu deyir ki: İnne min shirarin nasi peyğamber sallallahu aleyhi ve sellem-dən rivayet edildi ki: İnsanların ən şərliləri men tudrikumus sa'atu ve hum ahya'un. Diri olduqları halda qiyamət qopan insanlardır. İnsanların ən şərliləri o kəslərdir ki, qiyamət qopur onlar diridilər vallazina yettəxizuna qubura mescidə və o kəslər ki, qəbirləri məscid edirlər. Də i̇nsanların şərləri İkisinci bir insandır. Özləri dili olduğu, sağ olduğu halda qiyamət copur və qəbrləri e, məscid edənlər. E, deməli bu ən şərli insanlardır. Çünki başqa rəvayətdə gəlir müslim rəvayətində deyir ki, "Lə təqūmüssəatu illə əля əşrərinnəs." Qiyamət yalnız ən şərli insanların başında copacaq. Ən şərli insanların və bu hədisdə deyir ki, ən şərliər kimlərdir ki, o kəslər ki, qəbrləri məscid edirlər və qiyamət qopur, onlar sağ olduqları vaxt. Demə bu fəsildə müəllif fəsilləri tərtibini, düzülüşünü, yəni çox gözəl düzmüşdür ki, alimlər deyir. Çünki bundan əvvəl qeyd edir ki, yəni adam övladının küfrə düşməyinin və dinləri tərk etməyin səbəbi salihlər barəsində həddaşmalar oldu. İndi isə zik edir ki, yəni kim qəbrin yanında salih insanın qəbrin yanında ibadət edərsə, Allah'a ibadət edərsə bu məhakkında şiddətli dəlillər gəlmişdir. Gör özünə ibadət etsə necə ola bilər və növbəti fəsil də bu fəsillərlə əlaqəlidir. Məşəriətdə gələn qəbrləri ziyarət etmək var. Qəbrləri insan ziyarət edə bilər ə və lakin təfsilat var. Çünki qəbrlər məsələsində şəriətin icazə verdiyi forma var, icazə vermədiyi forma. Şəriətin icazə verdiyi forma odur ki qəbrlər ziyarət olunur, amma qəbri ziyarət etmək üçün səfərə getmək olmaz. Ki burdan hansısa ölkəyə və ya hansısa şəhərə səfərə çıxırsan ki, ordakı falan qəbri ziyarət etmək üçün. O qadağandır, olmaz. Məsəl üçün Məkkədən Mədinəyə gedir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm-in qəbrini ziyarət eləmək üçün. Bu olmaz. Yəni qəbri ziyarət eləmək üçün səfərə çıxmaq qadağandır. Məhəmməd sallallahu əleyhi və səlləm qəbrini ziyarət edir sünnəyə, yəni, hədislərə tabe olaraq, hədislərdə gəldiyi kimi. Qəbrini ziyarət edir qəbr əhli üçün qəbilədir. Və Hüsəndəki qohumlarıdsa qəbrəsinə qəbrəxana yatan, qəbrdə yatan. Və bu duası ilə onlara yaxşılıq etmiş olur. Onlar üçün Allahdan bağışlanma, əf diləyir. Allah təalanın rəhmətini onlar üçün istəyir. Və həmişə özü üçün də insan yaxşılıq edəmiş olur ki, hədisdə gəldiyi kimi, hədislərə muvafiq olaraq qəbrləri ziyarət edir ki, axirəti yada salmaq üçün və ibrət almaq üçün öləl insanlardan. Amma qadağan olan isə Şeyx Said deyir ki, qadağan olan iki növdür. Birincisi haramdır və şirkə vasitədir. Məsəl üçün qəbrlilərə insan gedir, əl sürtür, üzünü sürtür. Və qəbirdə olan insanla qəbir əhli ilə Allah'a təvəssül eləyir. Allah'a yaxınlaşır onlarla. Belə qəbrin yanında namaz qılır. Çünki qəbrin yanında namaz qılırsa, demə yəni bu etiqad edir ki, bu qəbirdəki insan nəsə qeyri-adi dir və bu yer də adi yer deyil. Əgər o etiqad eləməsəydi, orada namaz qılmazdı, evində qılardı namaz və yaxud da məsciddə qılardı. Halbuki Peyğəmbər sallallahu əleyhi və səlləm buyurdu ki, "Allah ən sevimli yerlər məscidlərdir." Və həmçinin qadağan olan, haram olan əməllərdən qəbrin üstünü tikmək ucaqtmaq qəbrə və qəbrin yanında çıraq yandırmaq. Eee, yəni adətli olmayan, yəni adət deyəndə şəriət adəti qəsd olunur. Onsuz ki, şəriətdə buyurulan formada olmayan başqa cür işlər etmək və onlara varəsində qəbirdəklə haqqında həddi aşmaq. Hansı ki, onlar ibadətə layiq olmayan insanlardır. Çünki yaradılmışdır, məxluqdur, ibadətə layiq deyil. İbadətə layiq olan Allahdır, amma insan görsən ibadətin ən əsas növünü qəbirdəkinə yönəldir. Ondan nə səs umur. Və ikinci şey isə böyük şirkdir. Qəbrə, yəni qəbrə ibadət, qəbrə ziyarət məsələsində birinci isə haramdır. Şirkə vasitədir. Orda namaz qılır, orada nə səs sürət nə səs umur təbərrük eləyir. İkinci böyüklükdir ki, qəbirdəki insandan nə səs istəyir ondan yardım istəyir, ehtiyacının ödənməsini ondan istəyir. Həm dünyəvi ehtiyac olsun, istəyir axirət ehtiyacı olsun. Və bu da böyük şikdir. İnsanı dindən çıxarır. Və bu da yəni bütbələslərin İslamdan öncə etdiyinin ta özüdür ki, onlar salih insanlar idi, ölüb gedənlər, onların qəbrlərinə və yaxud da onların heykəllərinə ibadət edirdilər. Fərqi yoxdur. Şeyx deyir ki, burada fərqi yoxdur. İnsan bu işi edən insan etiqad eləsə e, ki, bunu edən özüdür, qəbirdəki insandır, bunu verə bilər ehtiyacını və həqiqətən o vasitədir Allahə. Bunda fərq yoxdur. Hər ikisi şükdür. Çünki Allah təala Zumər surəsində buyurur ki, "Mən nəabuduhum", hansı ki, müşriklər deyirlər, lakin mən nəabuduhum illə liqarribuna ilallahi zulfə. Biz onlara ibadət edirik ki, bizi Allah'a yaxınlaşdırsınlar. Yəni onların özünə yox, deyirlər ki, biz onlara ibadət edirik ki, onlar bizi Allah'a yaxınlaşdırsınlar. Və Yunus surəsində buyurur ki, "Veyəqulūna hə hā'ulā'i şüfə'ā'un 'indallāh." Deyirlər ki, bunlar Allah yanında bizim şəfaətçilərimizdir. Hansı ki, bu da böyük şiktir, insanı dindən çıxarır. Və hədisdə də gəlib ki, Peyğəmbər sallallahu əleyhi və səlləm qəbrini ziyarət elərdi. Bəqi qərbəsanlığını. Ayşə radiyallahu anha möminlərin anası deyir ki, "Kəna Rasulullah sallallahu əleyhi və səlləm kulləmə kəna ləylətuhā min Rasulillahi sallallahu əleyhi və səlləm yəxrucu min axirə ləil." Yəni gecə növbəsi olanda Ayşə radiyallahu anha Peyğəmbər sallallahu əleyhi və səlləm gecənin axırında çıxardı Bəqi qərbəsanlığına. Yəni, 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 Və diyarlar di ki: "Assalamu alaykum dar qawmin mu'minin." Mu'min gövmün diyarı, ey mömin gövmün diyarı sizə salam olsun. Yəni qəbir əhlinə salam verir. "Va atakum ma tu'adun, ghadan mu'ajjalun." Və sizə vəd olunan şey artıq gəldi. Yəni hansı ki, ölüm vəd olunmuşdu, artıq sizə gəldi. Və biz də, yəni təxirə salındı sabah və gəldi və inna inşallah vikum lahiqun və biz də inşallah sizə qovuşacağıq. Burada inşallah deməsi Peyğəmbər sallallahu əleyhi və səlləmin halbu ki bu yəqin olan bir şeydir də ölüm. Yəni hamı öləcək. İnnakum meytun və innahu meytun. Allah təala buyurur ki, sən də öləcəksən, onlar da öləcək. Alimlər deyək ki, bu inşallah deməsi Peyğəmbər sallallahu əleyhi və səlləmin Allah təalanın Kehf surəsindəki ayəsinə ə e, muafiq olaraq inşallah dedi ki hansı ki Allah da buyurur ki və la təqulənə li şeyin inni fa'lun zelike qadan. Yəni heç bir şeyə sən sabah mən onu edəcəm demə. İllə en yeşa Allah yalnız Allah Tala istəsə, əgər Allah istəsə. Yoxsa ki hər kəs dünyadan köçəcəkdir. Və sonra buyurur ki Allahum mağfirli ehli baqi'el gharqat. Allahum bəqi ehlinə, gharqat ehlinə bağışla. Onları məxfirət ilə Garqad əhlidəyin Qarqad, əhlidə, Qarqad ağacı idi. Anskubey qəbirsanlığında var idi. Və başqa rəvayətdə deyir ki, Ayşə rədiyəllahu sərhür deyir ki, "Ya Rasulullah, mən nə deyim? Yəni qəbirləri ziyarət edərkən, qəbri ziyarət etməyə gələndə nə deyim?" Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, "Dinə ki, Assalamu ala ehli diyar min al-mu'minin wal-muslimin." E, salam olsun diyar əhlinə, möminlərdən və müsəlmanlardan olan. Və rəhəmullahul müstəqdiminə vəl müstəxirin. Allah təala öncə gedənlərə və sonra gələnlərə rəhmləsin və inna inşallah bikum lahiqun, lahiqun və biz də inşallah mütləq sizə qoşulacağıq. Və başqa hədisdə Əbū Hüreyradan deyir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm anasının qəbrini ziyarət elədi. Və özü ağladı və ətrafındakılar da ağlatdı və dedi ki, Rəbbimdən izn istədim. Onun üçün, yani anam üçün istiğfar diləməyə, bağışlanma diləməyə fələm yuzən li mənə izn verilmədi, icazə verilmədi. Vəstəlan tuhfi an azur qəbrəha, izin istədim Allahdan ki, qəbrini ziyarət etməyə, fa'adən li mənə izn verdi. Fəzuru'l qubur, peyğəmbər sallallahu əleyhi və səlləm ki, qəbirləri ziyarət edin, fa innahə tudəkkiru'l maut, o, ölümü insana xatırladır, ölümü yada salır. Deməli, qəbirlər və qəbirlər üzərində məscidlər. Məscidlərin tikilməsinin səbəbi nə oldu? Salih insanların şişdirilməsi, belə ucaldılması. Hansı ki, Peyğəmbər sallallahu əleyhi və səlləm əvvəlki fəsildə keçirir ki, ki, "Lə tutrūni kəma atratan nasarə İsa ibn Məryəm. Siz məni nəsrənilər Məryəm oğlu İsa'nı" həddən artıq şişirdiklər kimi ucaltdıqlar kimi ucaltmayın. Mən qulağım və deyin ki, Allahın qulu və elçisi. Yəni səbəb insanların salihlər barəsində həddi aşmaları olmuşdur. Və əgər məscid tikilibsə alimlər deyir ki, məscid sökülməlidir. Əgər qəbrin üstündə məscid tikilibsə məscid ə, sökülməlidir. Salihlərin, peyğəmbərlərin qəbri üstündə və vaxtda başqalarının ə, Bu da alimlər arasında heç bir ixtilaf yoxdur. Və qəbrin yanında namaz qılmaq da ixtilafsızdır ki, məkruddur. Və bəzən də məkruh sözü keçmişdə alimlər dilində haramlıq ifadə edirdi. Haramlıq ifadə edirdi. Və sonra ə, məsələlər qeyd edir burada müəllif ki peyğəmbər sallallahu əleyhi və səlləm məscid tikənlər haqqında hansı ki o məsciddə Allah ibadat olunur, yəni qəbrin yanında məscid tikirlər, orada Allah ibadat olunur. Yəni bunu peyğəmbər sallallahu əleyhi və səlləm qənaət etmişdir. Fərqi yoxdur. Niyyəti nə olursa olsun, ola bilər niyyəti Allah ibadat eləməkdir. Yaxşı niyyət var. Amma bir şey var ki, Yaxşı niyyət əməli yaxşılaşdırmır. Əgər əməl pis isə, şəriətlə, Quranla, hədislərlə o əməl qadağan olunubsa, bu əmələ lənət gəlibsə, yaxşı niyyət əməli yaxşılaşdırmır. Həmçinin alimlər buna misal olaraq deyillər ki, insan Peyğəmbər sallallahu əleyhi və səlləm deyə ki, "Mən təşebbəhə bi qawmin, fəhu və minhum kim bil gövmə özünə oxşadarsa, o da onlardandır." Məsəl üçün yox, geyirm, səməniyollara, yahudlilərə, nasranlilərə insan özünə oxşadır. Hətta ola bilər niyyəti oxşatmaq deyil. Amma oxşarlıq hasil olursa, artıq o da o qadağana girir. Alimə digər insan niyyəti bu məsələdə rol oynamır. Ola bilər niyyətində yoxdur oxşatmaq, amma oxşuyursa artıq yenə də bu qadağana e, daxil olur. E, və Və həmişə bu hadisdə heykəllər qoymaq, öləl insanlar üçün, salihlər üçün, hansı ki bu da qadağandır. Niyə görə? Çünki sonradan insanlar başlayırlar ona ibadət etməyə. Və bu da şirkdir. Hansı ki ən böyük günahdır. Allah təala yeganə günahı ki bağışlamır. Ondan aşağı günahı istəyinə bağışlayır. İnsan şirk üzərində ölərsə əbədi cəhənnəmdir. Hansı heç vaxt çıxmayacaq. Cəhənnəm əzabı da inna azabuhu kana garama. Onun əzabı davamlı, daimidir. Yəni istirahət yoxdur. İnsan dərk eləmir, başa düşmür. Dünyada hələ ki, yəni yaşayır, nəfəs gəlib gedir. Elə bilər ki, yəni o dünyada da bu dünyada kimi olacaqdır. İstəyi ilə deyir. Amma insan dərk eləsə ki, o dünya tam başqa aləmdir. Yəni sənin ixtiyarın, ist istəyin olmayacaq. Səbəb bu dünyada istək verilib, ixtiyar verilib. Amma o dünyada artıq ixtiyar verilməyəcək sənə. Ona görə şirk ən böyük günahdır. Hətta səhabə deyir ki, Peyğəmbər sallallahu əleyhi və səlləmən soruşdum ki, Allah yanında ən əzəmətli, ən böyük günah nədir? Dedi ki, "Əntəc ələllillahi niddan və hu xaləqəka." O səni yaratdığı halda ona ortaq qoşasan. Səni yaradan odur. Ruzi verən sənə odur. Sənə bu dünyanı görmək Niyətinə verə odur. Sən Allahdan qeyrisindən nəsə umursan, nəsə istəyirsən. Şifa, övlad və yaxud da hər hansı bir şey. Deməli bu təfsilatla anası ki, burada Şeyx Said deyikən yəni, təfsilat var ki, qəbrini ziyarət etmək şəriətdə icazə verilən forması var, var, qadağan forması haram və bir də şirk. Yəni bu ilə yəni bu mühüm məsələ sənə aydın olur. Hansı ki bunun səbəbi ilə fitnə baş verir. Yəni fitnə yəni insanların dindən sapması, azması. Necə ki Allah da Quranda buyurur: "İnnellezine fetenul mu'minina vel mu'minat." O kəsə ki, mömin kişiləri və mömin qadınları fitnəyə salıldı. Öldürürdülər. Niyə? Dinindən dönməsə, dönməyən öldürürdülər. Yəni elə şey edirdilər ki, o dinindən dönsün. Fitnə dedilər. Yəni insanı haqqdan doğru dindən yayındırırdılar. Ona görə bu qəbrə ibadə, salih insanı şişirtmək, yəni Allahın ona verdiyi dəyərdən daha yüksək dəyərə qaldırmaq başqaları üçün fitnədir. Fitnədir, yəni insanı haqq doğru yoldan kənaralaşdırır. Və Peyğəmbər sallallahu əleyhi və səlləm bu hədislərdə Yəni ölməmişdən əvvəl hələ peyğəmbər sallallahu əleyhi və səlləm qəbri yox idi. Amma bunu qadağa eləyir. Çəkindirir. Və bildirir ki, qəbirlər üzərinə məscid tikmək Yahudi və Nasranilərin yoludur. Onların etdiyi əməldir. Və bu ümmətdən də çox təəssüflər olsun ki, müsəlman İslam ümmətindən də bunu edənlər oldu. Yahudi və Nasranilərin dalınca gedənlər ki, qəbirlər üzərinə məscid tikdilər. Qəbirlər üzərinə məscid tikdilər və sonra da başladılar ona e, ibadat etməyə. Həmçinin bu hədisdə faydalardan ki, Peyğəmbər sallallahu əleyhi və səlləm Allahın rəsuluydu, peyğəmbər idi amma ölüm anında yəni şiddətli ağrıları var idi, qızdırması var idi. Necə ki, başqa hədisdə buyurur ki, ehsahabə deyir ki, ya Rasulullah sən necə qızdırman, ağrın şiddətlidir. O deyir ki, bəli, mən biz iki kişinin, yani sizdən iki kişinin ağrı çəkdiyi kimi, qızdırma olduğu kimi iki kişinin arısını çəkirik. Səhv edir ki, yani sizin sənin e, səavabının mükafatının 2 qat olmasına görə demir, bəli. Peyğəmbər sallallahu əleyhi və səlləm bildirir ki, bəli ki, iki kişinin səvabı, çünki insan bəla, müsibət gələndə səbir edir və səbir etdisə Allah da ona o mükafatı, o dərəcəni verir və həmçinin bu hadisdə faydalardan ki, Əbu Bəkr radiyallahu anhu səhabələrin içərisində ən üstünüdür. Və şübhəsiz ki, səhabələrdən ən üstünü isə deməli ümmətin ən əhəfsəlidir. Əbbakır peyğəmbər sallallahu əleyhi və səlləmindən sonra. Çünki peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, əgər kimisə xəlil götürmüş olsaydım Əbu Bəkrə götürərdim. Ki Əbbakır ən sevimli başqa bir hədisdə buyurur ki, yəni kişilərdən ən sevilən mənə Əbu Bəkirdir. Buna baxmayaraq Peyğəmbər sallallahu əleyhi və səlləm hətta onu da xəlil götürmür. Və alimlər də ki bundan da bu hədislərdən də avam insanların o bölməsinin bölğüsünün səhv xəta olduğu üzə çıxır. Bəziləri deyirlər ki İbrahim əleyhissalam Xəlilullahdır. Məhəmməd sallallahu əleyhi və səlləm Həbibullah deyirlər. İbrahim Allah xəlilidir. Muhammed sallallahu aleyhi ve sellem Allah'ın habibi dediler de sevgilisidir. Alimler diyor bu hatadır. Çünkü hadiste peygamber sallallahu aleyhi ve sellem özü diyor ki Allah beni halil götürdü. Halil götürdü. Halille sevginin, muhabbetin en üstünüdür ve hemçinin bunu demekle alimler diyor ki insanlar dediktek ki yani Allah'ın eee habibidir. Ya yəni onda başka insanlarla peygamber sallallahu aleyhi ve sellemin arasında fərq qalmır. Yəni sanki Peyğəmbər sallallahu əleyhi və səlləm bir başqa salih insanlar səviyyəsinə endirmiş olurlar. Çünki Allah təala Quranda bir çox yerdə muhsinləri sevdiyini bildirir. Səbr edənləri sevdiyini bildirir. Ki Allahla sevir onları. Yəni adi insanlar olsa da salih insanlardır, lakin Allah təala sevir. Peyğəmbər sallallahu əleyhi və səlləm isə Allahın xəlilidir. Və başqa hədisdə var ki, hansı ki Yəni qəbrə ibadət etməyi, qəbrətərə yönələrək ibadət etməyi Peyğəmbər sallallahu əleyhi və səlləm qadağan etmişdir. Niyə? Yəni bu fitnənin qarşısını almaq üçün ki, insanlar sonradan o qəbrə ibadət edirlər və yaxud da kimsə görür, onda həmin qəbir əhlinə və yaxud da qəbrdə yatana ibadət edirlər. Demə bu fəsil bu qədər. <coughs> Sonra gələn növbəti fəsil 21-ci fəsil ki, yəni salih insanların qəbrləri haqqında həddi aşmaq, o qəbrləri Allahdan qeyri ibadət olunan bütə çevirir. Ki bu da qadağan olunan əməllərdir, lakin bu qalsın başqa vaxtda.